gün günəşli platformasında itkin düşmüş neftçilərin ailələri Sokanev şirkətinin rəhbəri Rövnəq Abdullayevlə görüşdülər. Onların tələbi itkin düşmüş yaxınlarının tapılması idi. Martın 14-də gəlmişdi. Bizim tələbimizdən sonra Rövnəq Abdullayev bizi qəbul eləyəsi oldu. İndi bilmirik, qəbul eləyəcək eləmişik, nəsə bizi çağırıblar. Bizim iki tələbimiz var. Birinci tələbimiz bilmirik, nağarlar eləsinlər, bizim önlərimizi tapıb versinlər, mənim qardaşımı tapıb versinlər. Möcüzə yaratsın, maliyyələşdirsin. Möcüzəni Allah yaradır. Allah da deyir, səndən hərəkət, məndən bərəkət. Möcüzə yaratsın, belə maliyyələşdirsin, fövqələdə axtarıb tapsın. Yox, əgər gücləri çatmır fövqələdə, maliyyələşdirsin, cihazlardan gətirsin, robotlardan gətirsin, təcrübəli mütəxəssislərdən gətirsin, vadalazlardan, uje aprel ayı gəlir. Axtarıb tapsınlar. Belə, belə onların adımına sokar yazılıb, adımına sokar. Onlar onun üstündə gedibdir. Yəni, varlı şirkətdir. Maliyyələşdirsin, bizim önlərimizi tapıb versinlər. Azərbaycan vətəndaşı görə adi bir qəbula sənədlə gəlir. Görüşdən sonra ailələr onlara axtarışın pasiv aparıldığını deyiblər. Yeganə ümidimiz Allahdır. Həmişə eşitdiyimiz sözlər. Rövnəq Abdullayev qəbul elədi. Rövnəq Abdullayev bizi qəbul elədi. Yəni, görüş ürəyimizdə olmadı ona görə ki, dəqiq bir məlumat verilmədi ki, bir kişi kimi söz verilmədi ki, biz bunları tapıb verəcəyik. Birbaşa Rövnəq Abdullayev, Kamaləddin Heydərov, Artur Rəsulzadə bu işlərə cavabdeh olan adamlardır. Dövlət başçısı bunları buna təyin edib, tapşırıq verib. Bunlara eytimat göstərib bu vəzifələrə qoyubdur bunlar. Bunlar öz vəzifələrini doğrultmalıdırlar. Olan vəzifəsi nədir? Xalqa xidmət eləmək. Dövlət başçısı özü deyir ki, mən xalqın birinci işçisiyəm. Siz də xalqın işçisisiniz. Bunlar xalqın işçisi ola-ola. Niyə vəzifə borclarını yerinə yetirmirlər? Niyə bu itkin düşənləri axtarıb tapıb vermirlər? Biz nə istəyirik ki? Aparaq meydimizi basıraq da, qardaş, zaman qurban deyib meyit tapılmağa. Biz işidin üzvü döyülük, təxribatçı döyülük, bizim ayrı heç bir tələbimiz yoxdur. Bunlar öz vəzifə borclarını yerinə yetirməlidir, bunların ayrı işləri olmamalıdır. Çünki bunlara ehtimat göstərib, onları bu vəzifəyə qoyublar. Əgər bu vəzifəni bunlar yerinə yetirə bilmirlərsə, onda niyə bu postları bunlar zəbt ediblər? Mənim sözüm budur. Axtarış getmir. Açıqca dedilər, getmir. Pasiv axtarış. Nə pasiv axtarış? Ha vaxtsa görəcək, təzdən batıbdır. Bax, belə söhbətlər. İndi yenə şurqdan soruşdu, deyilər, altı tapılıb. İndi biz kimə inanaq? Hava yaxşı olanda deyək. Hava yaxşı, deyilər, həmişə hava yaxşı. Deyir, hava yaxşı olanda axtarırıq. Hara gelirsən, deyir, hava yaxşı olanda axtarırıq. Hava yaxşı olur, indi bugün yaxşı olsa. Hava yaxşı olsa. Sahil kənarı, deyir, axtarırıq. Sözümüz bizə nədir? Axtarış yoxdur, axtarış nol. Deyir, təbii fəlakətdir, təbii fəlakət dönü bu. Qaz sızması, hamısı demişik, qaz sızması olubdur. Allah onlara kim ki, pis, pis əmir verib, düz eləmir ki, Allah onların belini qırsın. Qardaş, bir də heç vaxt unutmasınlar ki, heç vaxt unutmasınlar ki, bu oturduğu bina, gəzdiyi bu bahalı-bahalı maşınlar o neftçilərin hesabına olur. Həmən neftçilərin hesabına olur. Heç olmasa onların ruhuna hörmət əlaməti olaraq onu tap versinlər. Dəniz qapalıdır da, dəniz qapalıdır. Çıxışlı dölə, dəniz qapalıdır. Əlif götürməsən, əlif götürməsən nətər olacaqdır. Gələ əlif götürəsən ki, meyit çıxa. Balıqçı tapar toru, toru eləyəndə. Balıqçıya çıxır, bunlar deyir Allahın işi. Mən də bilirəm Allahın işidir. Amma bunlar Allahın işinə getmədi. Bunlar pis elədilər, təlimatı düz vermədilər, qazı kəsmədilər, ona getdilər. Biz də Allaha yalvarırıq ki, Allah möcüzə göstərsin. Biz gördük ki, bunlardan heç nə biz əldə eləyə bilmişik. Televizirdə deyir ki, orada qazsızmı olub, indi deyirəm, deyir onu kim deyir, kim deyir? Televizir dedi. Biz oturduq, dedik itibdi, tapılacaq. Amma bugünkü gün əzəl, 4 aydı, hələ o 4 ayda az qalır ola. Tapa bilmirik, ona görə gəlirik. Gələndə də yenə də burada başımıza allatı sözlər deyirlər, deyirlər, qoy getsinlər, otursunlar. Gözləyək 6 ay olsun. 6 ay mən qardaşımı istəyirəm, balaları atasını istəyir. Kimdən istəyir? Gəlib sizdən istəyirik. Yenə də alladırlar, yollayırlar ki, biz o işə baxırıq. Axtarış getmir. Ancaq biz axtarış istəyirik. Güclə axtarış, elə belə deyir. Bu qədər içkidən Türkmənistan tapa bilir, balıqçı tapa bilir, amma bizim fövqəladə hallar çox qar, heç bir axtarış, hələ indiyə kimi onlar bir nəfər tapa bilməyiblər.
Tapanlar anca Türkmenistan olub, bir də ki, gəl, balıqçı bir dənə tapıb. Sarı getdi. Bəs yaxşı, bunlar da bir dənə tapsınlar. Bunlar necə axtarır, aparırlarsa, bunlar tapa bilmirlər. Nə tər şeydir, bu başa. İtən, batan bizim balamız oldu. Ağlar görə biz qaldıq. Onların nəvi içində.